Xalq artisti Aygün Kazımova ötən gün Almaniyaya yollanıb. Milli Az axşamıza istinadən bildirir ki, ölkənin əsas ulduzunun qaldığı oteldə bugün səhər həyəcanlı anlar yaşanıb. Belə ki, oteldə yanğın olduğu deyilərək həyəcan siqnalı verilib. Qonaqlar çölə çıxardılaraq yanğın söndürənlər hadisə yerinə cəlb olunub. Hadisə zamanı aparıcılar Afaq Gəncəli, Ruslan Ağayev və stilist Günəş də orada olub. Onlar daha sonra ciddi problem olmadığı üçün otelə geri qayıdıblar. Qeyd edək ki, ölkənin əsas ulduzu bugün Berkamen'də səhnəyə çıxacaq.